Salam dəyərli izləyicilərimiz. Yadınıza gəlirsə 3 ay bundan qabaq sizə belə bir mənzil söz vermişdik. Diqqətlə qulaq asın. Mən City Design şirkətinin rəhbəriyəm. Düşünürəm ki, bu 3 otaqlı mənzili 2 aya təmir eləyib qutara bilərik. Həmin mənzil artıq hazırdır. İndi isə gəlin sizi həmin mənzilimizlə tanış edim. Tamam fərqli zövqlə, fərqli dizaynla. Getdik. Gördüyünüz kimi bura mənzilimizin girəcək hissəsidir. Girəcək hissə isti döşəmə ilə təchiz edilib, ən son müasir avadanlıqlarla təmir edilib və sizin istifadənizə verilib. Qeyd etmək istəyirəm ki, mənzilimiz 115 kvadratdan ibarətdir və qanuni 3 otaqlıdır. Mənzilimiz 20 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. İpotekaya da tam yararlıdır. İndi isə gəlin mənzilimizlə sizi yaxından tanış edim. Gördüyünüz kimi bu geniş, işıqlı, gün düşən, yer çəkən otaq mənzilimizin qonaq otağıdır. Bu qonaq otağında ən yaxın əziz insanlarınızı qarşılaya, şad günlərinizi keçirə bilərsiniz. Yaxından çək. Bu mənzil əsl gənc ailələr üçündür. Xoşbəxt olmaq üçün ideal bir mənzildir. İndi isə keçək mənzilimizin digər hissəsi ilə sizi tanış edim. Bura mənzilimizin bir yataq otağıdır. Gördüyünüz kimi yataq otağı kimi idealdır. Gün düşən, yel çəkən, əla təmirdən çıxmış və təmirdən sonra heç yaşayış olmayan mənzildir və birbaşa da eyvana çıxışı var. Bundan başqa nə istəyirsiniz? Mənzil əlin yanında satılır, çox təcili qiymətə, dəyərindən ucuz qiymətə verilir əziz izləyicilərimiz. Kanalımızın adından gələnlərə real alıcılara endirim olunacaqdır. Ən əsasda qeyd edirəm ki, Əmlak City kanalının adından gələnlərə böyük endirim olunacaqdır. Bura isə mənzilimizin digər bir yataq otağıdır. Bəh, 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 gir yaşa. Bu soyuqda nə eləmək olar? Bazarlıq eləyib, bu evi alıb, bazarlıq eləyib, bura gəlib, yeyib içib əsl yatmaq havasıdır. Ailəmlə xoşbəxt olma havasıdır. Çək, çək bu gözəlliyi, çək bu mənzərəni. Bahalı təmir, ideal ev. Bəh, bəh, bəh. Təbii ki, yemək yeməmişdən də öncə harda yemək yeyirik? Mətbəxdə. Gəlin mətbəxin bir gözəlliyinə baxın. Bəh, bəh, isti döşəmə, qarşısı açıq, birbaşa şəhəri izlə. Gözəl mətbəx, bahalı mətbəx avadanlıqları, bazarlıq elə, əşyaları götür, gəl, köç yaşa mənzildir. Əsl xoşbəxt olması mənzildir. Ayağım yandı, isti polda hal-hazırda işlək vəziyyətdədir. Və bu evdə qışın olduğunu hiss eləməyəsən, qardaş. Qeyd etmək istəyirəm ki, mənzilimizdə 2 sanitar qovşaq mövcuddur. Gördüyünüz kimi sanitar qovşaq da bütün avadanlıqlarla təchiz edilib, ideal vəziyyətdədir. Bəh, bəh, şkafa bax, sanuzelin gözəlliyinə bax. Əziz izləyicilərimiz, qiymət aşağıda şərh bölməsində qeyd edilib və real alıcılara, kanalımızın adından gələnlərə endirim olunacaqdır. Mənzil 115 kvadratdan ibarətdir. Yeni Yasamalda Dadaş Bünyadzadə küçəsində yerləşir. 20 mərtəbəli binanın 11-ci mərtəbəsindədir. Təmirdən hal-hazırda yeni çıxıb, ipotekaya da tam yararlıdır. Alıcılarını gözləyir. Bu mənzil 3 gündən artıq qalmayacaq. Tələsin. Yaxşı insanlara qismət olsun.